Göygöl Gəncə yolunda Isuzu markalı sərnişin avtobusu qəzaya uğrayıb. Hadisə zamanı avtobus VAZ-2107 və Volkswagen Passat markalı avtomobillərlə toqquşub. Hadisə ilə bağlı açıqlama verən Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru, polis kapitanı Eşkin Qasımov bildirib ki, Gəncə şəhər baş polis idarəsinə qəza ilə bağlı müvafiq məlumat daxil olub. Dərhal dövlət yol polisi şöbəsinin əməkdaşları həmin əraziyə gəlib və hərəkətin təmin olunmasını bərpa ediblər. Hələlik sərnişinlərdən 5-inin xəstəxanaya müraciət etməsi məlumdur. Faktla bağlı araşdırma aparılır. Əlavə məlumat veriləcək deyə o vurğulayıb.